Həyatımızı daha da asanlaşdıran, saatlarla, bəzən günlərlə vaxtımız olan işləri bir anda həll etməyə imkan verən ən son texnoloji yeniliklərdən xəbərdar olmağa hazırsınızsa, başlayaq. Sabahınız xeyir, Texnosəhər efirdədir. BMW şirkəti avtomobilin gövdəsini bir anda dəyişməyə imkan verən ən son texnologiyasını sərgiləyib. Qeyd edeyim ki, ilk fürsətdə 3 rəng seçimi imkanınız var. Ağ, qara və buz. BMW şirkəti avtomobilin gövdə rəngini ani şəkildə dəyişə bilən texnologiyasını nümayiş etdirib. Sözü gedən texnologiya yeng adlı elektron mürəkkəb əsasında qurulub. Bu cür elektron mürəkkəb isə adətən elektron kitablarda istifadə edilir. BMW X-Flow adlı konsept avtomobilin gövdəsinə elektroforetik örtük lay əlavə edib. Örtük isə öz növbəsində insan saçı qalınlığında olan mikrokapsullardan ibarətdir. Hər bir kapsul daxilində mənfi yüklənmiş ağ elementlər və müsbət yüklənmiş qara elementlər mövcuddur. Seçilmiş ayarlardan asılı olaraq elektrik sayəsi kapsulların üzərində ağ və qara elementlərin yığılmasına imkan verir. Nəticədə avtomobilin gövdəsi lazımi rəng çalarını əldə edir. BMW bildirib ki, sözü gedən texnologiya ilə avtomobilin iri miqyaslı istehsalını planlaşdırmır. Belə ki, bu sadəcə olaraq konseptdir. Bununla yanaşı sözü gedən texnologiya hal-hazırda temperatur dəyişikliyinə çox həssasdır. Avtomobil gövdəsinin rəng dəyişimi həqiqətən də bir düymə klikləməklə reallaşır. Rəng seçimi hələ ki ağ, qara və bozdan ibarətdir. Lakin şirkətin fikrincə bu məhdud imkanlar praktik faydalara sahiblər. Ağ rəngli sət günəş şüalarını daha yaxşı əks etdirir. Nəticədə avtomobilin gövdə rəngini ağ seçməklə avtomobilin və salonun günəşdən qızmasının qarşısını almaq olar. Əksəriyyətimiz COVID-19-a qarşı peyvənd olunub. Birinci doza, ikinci doza, üçüncü doza, hətta dördüncü dozanı da vurduranlar var. Yaponiyalı alimlər isə düşünüblər, araşdırıblar və bütün bunlara bir dəfəlik son qoymaq qərarına gəliblər deyəsən. Çünki onlar insan orqanizmində bir dəfəlik COVID-19-a qarşı immunitet yaradan vaksin üzərində çalışırlar. Tokyo'dan olan tədqiqatçılar COVID-19-a qarşı ömürlük immuniteti təmin edə biləcək yeni vaksin üzərində çalışırlar. Məlumata əsasən bu cür vaksin pandemiyanın gedişatını dəyişə biləcək. Yeni vaksin ilə koronavirusa qarşı ömürlük immuniteti təmin etmək mümkün olacaq və bundan əlavə olaraq onu otaq temperaturunda daşımaq olacaq. Bu və ya digər vaksini qəbul etmiş şəxslərdən anticisimlərin sayı az olduğu üçün həmin şəxslər təkrar vaksinləşmə prosesindən keçməli olurlar. Əgər alimlər ömürlük immuniteti təmin edə biləcək vaksini yarada bilsələr, bu çoxlu sayda həyatı xilas edəcək və milyonlarla dollar vəsaitə qənaət ediləcək. Statistikaya əsasən 270 milyondan çox insan koronavirusa yoluxub. Bundan əlavə olaraq bu virus bütün dünya üzrə 5 milyondan bir qədər çox insanın həyatına son qoyub. Alimlər tədqiqatlarında təbii çiçək xəstəliyinə qarşı hələ 18-ci əsrdə yaradılmış uğurlu vaksinə əsaslanırlar. Həmin virus özündə COVID-19-a səbəb olan spike zülalını birləşdirməlidir. Güman olunur ki, bu da öz növbəsində koronavirusa qarşı ömürlük immunitetin yaranmasına gətirib çıxaracaq.